Nüsrət Kəsəmənlinin həyatı haqqında məlumat. Səsləndirən Əliyeva Aytac. Nüsrət Kəsəmənli 29 dekabr 1945-ci ildə Axstafa rayonunda anadan olmuşdur. Azərbaycan Dövlət Universitetinin Jurnalistika Fakültəsinə daxil olmuşdur. Universitetin ikinci kursunda ikən Bakı və Baku qəzetlərində müxbir, ədəbi işçi vəzifələrinə qəbul edildiyinə görə Qiyabi şöbəyə keçirilmişdir. Universiteti bitirdikdən sonra Azərbaycan Yazıçılar İttifaqında referent və ədəbi məsləhətçi olmuşdur. 1960-cı illərin əvvəllərindən bədii yaradıcılığa başlamışdır. Yüzəlliyədəki şeirinə musiqi bəstələnmişdir. Boş kəndlərin harayı, mövzu üzrə improvizasiya, əmbizlərin keşiyində, Sovet Azərbaycanına səyahət və s. sənətli filmlərin, Afroditanın qolları, Qarabağ əhvalatı bədii filmlərin senari müəllifidir. Moskvada gənc yazıçıların 6-7-ci müttifaq müşavirələrində iştirak etmişdir. Fəal ictimaiyyətçi olmuşdur. Azərbaycan Yazıçılar İttifaqında Həmkarlar Komitəsinin sədri, Mədəniyyət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsi Riyasət Siyyətinin üzvlüyünə namizəd, Azərbaycan Tarix və Mədəniyyət Abidələri Mühafizə Cəmiyyətinin üzvü, Azərbaycan Yazıçılar İttifaqının 6-7-ci qurultayında idarə heyətinin üzvü, Poeziya Şurasının sədri seçilmişdir. Cəfər Cabbarlı adına Azərbaycan Film Kino Studiyasında baş redaktor işləmişdir. Dünyaya Pəncərə sənədli televiziya verilişinin senari müəllifi və aparıcısı olmuşdur. 15 oktyabr 2003-cü ildə Təbrizdə vəfat etmişdir. Vətəndaş Həmrəyliyi Partiyasının ilk qurucularından və VHP Ali Məclisinin ilk üzvlərindən biri olub.